Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bugünkü videomda mən bir çox izləyicilərimin istəyinə nəzərə alaraq sizlər üçün çox dadlı ballı tort hazırlayacağım. İlk öncə ballı tortun xəmirini hazırlayırıq. Bunun üçün 2 ədəd iri ölçüdə yumurtanın üzərinə 2 stəkan şəkər tozu və 1 paçkada şəkərli vanil əlavə edirik və bunları ağarananca mikserlə çalıram. Yumurta şəkər gördünüz kimi bucır ağarmalıdır. Ağardıqdan sonra içərinə 6 xörəq kaşığı ilıq süd əlavə edirik. Daha sonra 100 qram ərimiş kərə yağı və 2 xörəq kaşığı da dolu bal əlavə etdikdən sonra bunları da bir az yenidən mikserlə çalırıq. Əvvəlcədən də qazın üzərinə bir qazanda su qoyuruq. Bunu qarışdırdıqdan sonra aparıb qoyuruq həmin bu isti suyun üzərinə. Su parında şəkərimiz tam əriyəndək bunu qarışdırırıq. Mütləq qarışdırmaq lazımdır. Qarışdıra-qarışdıra barmağımızla yoxlayırıq, əl vururuq biraz. Demək ki həmin bu məhlulə görürük ki, əlimizlə yoxlayırıq. Baxırıq ki, şəkərimiz tam əriyib, yəni topa şəklində yumru yumru əlimizə dəymir və suparından götürürük. Götürdükdən sonra içərisinə 2 çay qaşığı dolu olmayan, yəni silə çay qaşığı çay sodası əlavə edib yenidən qarışdırırıq. Yaxşı-yaxşı qarışdırdıqdan sonra ən sonda isə 4 stəkan un əlavə edirik və yenidən qarışdırırıq. Hasta ki burada biz qaşıqla qarışdırırıq, əlimizi qətiyən vurmuruq. Dörd stəkandan artıq un tökmək məsləhət deyil. Xəmir çox qatı olmayan bir xəmir olur. Sonda bəkləyinin sizlərə qatlağını göstərəcəm və xəmrimizi qarışdırdıqdan sonra baxın bu cür xəmir olur. Üzərini bir salafanla örtürük və ev temperaturunda qətiyən soyuducuya qoymadan ev temperaturunda tam soyuyanadək xəmrimizi saxlayırıq. Və bu arada da biz ə, krem hazırlayırıq. Krem üçün də bir stəkan südün üzərinə bir stəkan şəkər tozu əlavə edirik və 2 xoruya qaşığı da dolu un əlavə edib bunu da yaxşıca qarışdırırıq ki, içərisində düyünlər qalmasın və qazın orta oxudunda, qoyuruq qazın üzərinə əlimizi dayandırmadan tam qatılaşana qədər qarışdırmağa davam edirik. qarışdırdıqca özünüz də görəcəksiniz ki, bərkiyir, amma mütləq qarışdıra-qarışdıra, yəni əlimizi dayandırsaq, onda topa şəklində düyünlənə bilər, çünki içərisində un var. Baxın, artıq qaynamağa düşdü. Bir dəqiqə qaynadıb, ə, yəni qazın çox az oxunduğunda, qazın altını söndürürük və bunu bir ayrıcana qaba tökürəm müşə qaba. Üzərinə də bir pinqvin salofan çəkmişəm, gördünüz ki mə ki, yəni üzəri belə qaysaq tutmasın və artıq bu da bişmiş kremimiz də qaldı, soyudu. Kənarda 400 qram ev temperaturunda tam yumşalmış kərə yağı götürürəm. Kərə yağımızı biraz krem halına gələnə kimi öncə mikserlə çalıram. 400 qram kərə yağı üçün bizə 400 qram da qatılaşdırılmış süd lazımdır. Mən bir banka zuqşonqadan əlavə olaraq bir xörəq qaşığı da əlavə etdim içərisinə. Və bunu qaynamış zuqşonqadan da istifadə edə bilərsiniz. Adi ağ qatılaşdırılmış süddən də istifadə edə bilərsiniz. Yəni fərq etməz qatlaşdırılmış südümüzü də əlavə edirik yağın içərisinə. Bunu da e, yaxşıca ona qarışdırdıqdan sonra ən sonda isə bişirdiyimiz bişmiş kremi hissə-hissə, yəni az-az əlavə edərək yenidən qarışdırırıq. Sonda isə zövqə görə istəsəniz, içərisinə bir paçka şəkərli vanil də əlavə edə bilərsiniz. bişmiş kremi mütləq çalışın ki, hissəsini əlavə edin, bir dəfəlik digər kremin içərisinə əlavə etməyin. Və budur artıq kremimiz də hazır oldu. Çox ləzzətli, eyni dondurma dadında çox dadlı bir kremimiz alındı. Artıq xəmrimiz də qalıb tam soyudu. Tam soyuduqdan sonra xəmrimizi eyni bərabərdə olmaqla 8 kündəyə bölüb yumrulayırıq və ə, üzərini salafanla örtürük, daha sonra isə bir-bir götürürük. Un səpərək yayırıq. Bu xəmiri istəsəniz axşamdan da hazırlayıb səhərə kimi saxlaya bilərsiniz ki, qalsın, tam soyusun, amma bir daha qeyd edirəm, soyuducuda saxlamaq qətiyan olmaz. Xəmiri hazırlayarkən ə, biraz ələ yapışqanlığı olur, ə, videoda da gördünüz, amma qalıb tam soyuduqdan sonra bu ələ yapışqanlıq ə, tamamilə keçib gedir. Demək, gündələrimizi bir-bir yayırıq. Mən 28 santimetr formada bişirəcəm deyə ona görə ölçürəm. Və çalışım ki 28 santimetrdən çox az, hardasa 1-1 santim belə artıq yaymaq lazımdır ki, həmin o qalam artıq 1 sm korcu da sonunda ovub kənarları və üzəri üçün ovuntu hazırlayaq. Yuxalar özü demək, şəkərli yuxalar olduğu üçün tez bişir, 2-3 dəqiqə müddətində bişir şey götürürük və götürdükdən sonra da üzərinə də bir yağlı kağız səririk. Bucur rahatlıqla hamsını çıxardırıq. Və isti-isti hazır olan, demək, yuxanı mən 28 sm olan dairəvi kəsirəm forma ilə və həmin bunun kənar hissələrindən çıxanları da sonda üzəri üçün, kənarları üçün ovuntu hazırlayacam. Baxın gördünüz kimi çox yumuşaq, çox gözəl yuxular alınır. Son ekməyi yoxalaram, hamısını bu üsulla bişirərik. Beləcə yoxalarımın hamısını bişirdim. Gördünüz kimi 8 ədədi yoxa alındı. Və kənarlarını da kəsdikdə sonda tortumuz da çox gözəl və səliqəli alınmış olur. Tortun arası üçün mən demək, qoz ləpəsi də bir qədər rondodan keçirdim və kənar hissələrindən çıxan baxın bu artıq qalığıları da mən tam soyduqdan sonra rondodan keçirdim. və artıq başlayıram tortumuzu yığmağa. Tortu hazırlayacağam demək qabın alt hissəsindən bir qədər orta hissəsinə kremdən qoyuram ki, yuxarı sürüşməsin. Və hər bir korcumuzun yaxşıca nə kremləyib aralarına qos ləvəz səpirəm. Beləcə sona kimi demək yuxalarımızı kremləyib qoz ləpəsi səpərək üst üstə yığırıq. Ən sonda isə zövqünüzə uyğun üzərini bəzəyə bilərsiniz. Tortu hazırladıqdan sonra yumşalması üçün ən azı 24 olmasa 1 gün saxlamaq lazımdır və bunu saxlayarkən də çalışın əl temperaturunda, yəni ev şəraitində saxlayın, soyuducuya qətiyən qoymayın ki, yuxalar yaxşı yumşalsın. Çanağ hissələrini də yaxşı-yaxşı kremlədikdən sonra ovuntu ilə hər tərəfini örtürük. Tortumuzun daha səliqəli olması üçün üzərini və kənar hissələrini şpata ilə vasitəsilə düzəliş edirəm. Daha sonra isə üzərinə mən gördünüz bu alət vasitəsilə bəzək salmaq istəyirəm bunun. Baxın, tərs üzünü qoyuram tortumuzun üzərinə, bir az əlimlə basıram. Bunu ona görə edirəm ki, həmin bu bəzək hissələri tortun üzərində qalsın. Baxın, gördünüz kimi çox gözəldə qaldı və üzərinə mən gördünüz bu qatlaşdırılmış südlə bəzəyə salacam. Demək dəyərli izləyicilərim, qatlaşdırılmış südümüz biraz bərk olduğu üçün mən bunun içərisinə 1-2 xörəq qaşığı da süd əlavə etdim və parda su parımda biraz bunu yumşaltdım, çünki bərk idi və gördünüz ki, mən konditor torbasına əlavə etdim. Uç hissəsini biraz kəsərək və həmin bu bəzəklərin üzərindən gedirəm. Bucür sadə və çox gözəl tortumuza bəzək vermiş oldum. Hazır olan tortumuzu bir gün saxladıqdan sonra kəsib noş edə bilərsiniz. Bu qədər. Əgər videomu bəyəndinizsə, baxdıqdan sonra like edib şərh yazmağı unutmayın. Sağ olun.